Tacir Şahmar oğlu. Deyir de, böyle tacir müəllimində başı daima qalma qaldı. Artıq bir neçə gündür bir qadın, görmüşsünüz də yəqin, peyda olub deyir ki, biz onunla sevgili olmuşuq. Sevgili olmaq nə deməkdir? Bunun arxasında çox şeylər var da, biraz bu müəmmaları açmaq lazımdır. Qadın, yəni qadın həm də müğənnidə belə açıqlama edib, hamını da şoka salıb da ki, yox, biz Tacir Şahmalı oğlanla sevgili olmuşuq, aşkı yaşamışıq, nələr nələr. Müğənnin adı Aybəniz Bəhram qızı. Bu bildirib, yəni Aybəniz xanım Bəhram qızı bildirib ki, biz Tacir Şahmalı oğlanla sevgili olmuşuq. Bilmirəm bu nə qədər düzdür, nə düz, qədər düz deyil. Tutaqlaq sevgili olmuşuz da, burada onun qadının... Bu Aybəniz Bəhram qızı, burada Bəhram qızı, bəli. Bax, xanım, tutaq sevgili olmuşsunuz, fotolar zat paylaşmışsınız, eləmişsiniz ki, biz bəs sevgili olmuşuq, bir-birimizi sevmişik falan. Deyilənə görə 65-inə 70 yaş arasında sizin yaşınız var da, hal-hazırda evladlarınız da var. Bu nə qədər düzdür, siz çıxırsınız, açıqlama verirsiniz ki, biz onun aşıq yaşamışıq, sevgili olmuşuq, evlənə bilərdik, nə bilim, onun valideynləri razı olmadı. Belə açıqlamalar, 20 yaşınız yoxdur, 25 yaşınız yoxdur, yaşlı. Mən düşünürəm ki, biraz yaşlı qadınlar, elə kişilər də, qadınlar da ağıllı olmalıdır, danışanda düşünməlidir. Məsələn, bu xanımın 50 yaşı var, ağbirçək sayılır da, 50 yaşdan sonra, 55 yaşdan sonra biz hər birimiz ağbirçək sayılırıq da. Ağbirçək o demək deyil, təkcə bir yaş deyil, oturuşumuzu, duruşumuzu, danışığımızı, münasibətlərimizi elə etməliyik ki, doğrudan da o ağbirçək sözü bizə, çiyinlərimizə otursun, yatsın. Hamı desin ki, doğrudan da o xanım əsr ağbirçəkdir. Tacir müəllim də təbii ki, təksib verirdi, bir çox xanımı tanımıram. Belə çıxır da, necə deməlidir? Deməlidir, bir sevgili olmuşuq. Təbii ki, Tacir müəllim də açıqlamalar verib, təksib verib ki, heç mən o qadını tanımıram. Düzdür, o şəkli göstərməklə deyil ki, kimsə mənə şəkli çəkdiribsə, foto çəkdiribsə, o demək deyil ki, bir sevgili olmuşuq. Tacir müəllim də deyib, deyib o, onun ağlı, nə bilim, düşüncəsi, nə bilim, nəyi, nəyi, düzdür də. Ağlı olan qadın, ağıllı olan qadın, ağlı yerində olan bir qadın çıxıb, artıq Tacir müəllimində az yaşı yoxdur. Oğlu evlənsəydə nəvəsi olardı, bilmirəm nəvəsi var ya yoxdur onun. Tacir müəllimində az yaşı yoxdur. İndi Tacir müəllim hansısa agresiv cavab verir oradan, hansısa ifadələr işlədəcək, xanım deyəcək ki, o məni söydü, məni təqqir etdi, məni belə etdi. Bəs sən gəlib orada deyəndə ki, Tacirlə biz sevgili olmuşuq, aşq yaşamışıq, o da oradan deyir ki, bu qadının kafası işləmir. Belə deyəcək də, qadınlar ağıllı olun. Ağıllı olun. Bu yaşda çıxıb belə sevgi itirafları etmək məncə çox yersizdir. Buna görə deyirəm, məndən Sara Səfradan, məhz Bahadurdan bu qədər.